Gəncə, İran, Misir, Türkiyə və Hollandiya kimi fərqli iqlim şəraitinə malik ölkələrdən gətirilən dekorativ ağaçlar və gül kolları ilə daha da gözəlləşəcək. Bitkilərin ştil və toxumları şəhərin gülçülük təsərrüfatının istixanalarında çoxaldılır. Payız fəslində isə bu dekorativ ağaçlar və gül kolları Gəncənin park və xiyabanlarında istirahət güşələrində əkiləcək. İzləyək. Dekorativ bitkilər Şəhər Yaşıllaşdırma İdarəsinin gülçülü sahəsinin 12 hektarlıq ərazisində becərilir. Xüsusi ayrılan istixanalarda ağaclar və gül kolları növlərinə uyğun olaraq toxum və ya qələmlə yaz fəslində əkilib. Hazırda ərazidə payız əkini üçün 50 min eldar şamı, 30 min xan çinar, 20 min sərf ağacı tinkləri, eləcə də digər müxtəlif növ dekorativ ağaclar var. Bundan başqa istixanalarda 100 min qızıl gül kolu, 50 mindən çox müxtəlif növ gül kollarına qulluq edilir. Ən çox Türkiyə və Hollandiya ölkələrindən Gəncə şəhərinin gül çiçəklə bəzədilməsi üçün güllər gətirilirdi. Artıq biz o gülləri çiliklənmə şəkildən artırırıq. Özümüz toxumlardan ştil halında yetişdirməsinlə məşğuluq və onun təməlini qoymuşuq artıq. Gəncə şəhəri artıq digər ölkələrdən gül və çiçəkləri almaq iqtidarında olmayacaq. Hamısını öz ərazimizdən, öz sahəmizdən, park və xiyabanlarımızdan ötürü yetişdirək. Ümumilikdə Gəncədə 17 istirahət güşəsi, park və xiyaban 760 hektar yaşıllıqla əhatə olunub. İlin əvvəlindən bu ərazilərə 80 min müxtəlif növ ağac, 350 minə yaxın gül çiçək kolu əkilib. Elnur Vahidoğlu, Ceyhun Elbursoğlu, Gəncə.